Hörmətli YouTube izləyicilərimiz, bugün sizə göstərəcəm bakalları. Belə bir bakal dəstimiz var. 6 ədədi. 6 manatdır. Belə bir model var. 6 ədədi 6 manatdır. Belə bir model var. 6 ədədi 6 manatdır. Belə bir model var. Bunun da 6 ədədi 6 manatdır. Və belə uzunları var. Bu qara ayaq bakalların hamısı gəlib və mağazamızda var hal-hazırda. İstehsalçı ölkə Lav, istehsalçı ölkə Türkiyə firma Lav. Yumru modeli, tülpan modelidir, istəsəz vardı. Bir də biraz onlara nisbətən balaca bakalı da vardı hamısı. Bir də belə bir bakal dəsti var. Sehri sumka 6 ədədi 10 manatdır. Belə bir model var, 6 ədədi 18 manatdır. Bu da Türkiyə istehsalı. Belə bir modellər var. Türkiyə istehsalı 6 dənəsi 35 manat. 6 ədədi bunlar 17 manatdır. Bu modellər, belə bir model var. 6 ədədi 22 manat. 6 ədədi 26 manat. 6 ədədi 26 manat. 6 ədədi 26 manat. 6 ədədi 26. Versaclər 22 manat. Belə bir model var. Bunu da görmüşsünüz yəqin ki, qiyməti 35 manatdır. İstehsalçı ölkə Türkiyə. Lav firmasının belə bir bakalları var. 6 rəngdə. Yəni bir qutuda 6 rəngdə. Qiyməti 14 manat bu, 12 manat bu. Belə bir bakal dəsti var. Kvadrat. Paşabağçı firması 6 ədədi 8 manatdır. Belə versaclər rumkası 12 manat alısı. Bunlar 18. Bu modeli 12 manatda 6 dənəsi. Bir də Paşabağça firmasının belə bir krafinləri gəlibdi. İstəyənlər var idi. Bir də bu bıçaq dəsti qırmızı rəngi gəlibdi. Qutarmışdı, gəlibdi. Ola diqqəti üçün təşəkkür edirəm. Çox sağ olun. Videoya like qoymağı və kanalımıza abunə olmağı unutmayın. Təşəkkür edirik.